Gəncə şəhər Mir Cəlal Paşayev adına 39 nömrəli tam orta məktəbin müəllimi Zülfiyə İbrahimova həyatını itirib. Doğru Xəbər Azərbaycan Qafqaz İnfo İstinadən xəbər verir ki, bu barədə məktəbin sosial şəbəkə hesabında paylaşım olunub. İbtidai sinif müəlliminin ölüm səbəbi isə açıqlanmayıb. Allah rəhmət eləsin. Göyçay rayonunda isə toy mərasimində ölüm hadisəsi baş verib. Doğru Xəbər Azərbaycan Qafqaz İnfo İstinadən bildirir ki, rayonun Yalman kəndində keçirilən toy mərasimi zamanı Məmmədova Qızılgül Ağamusa qızı qəfil həyatını itirib. Belə ki, Qızılgül Məmmədova toy mərasimində istifadə olunmuş çirkli qabları yuyarkən ürək tutmadan dünyasını dəyişib. Baş vermiş ölüm faktı ilə bağlı araşdırma aparılır. Əlavə məlumatlar veriləcək.